Bəzi din alimləri var, alim deməzdim. Din alimləri, dırnaq arası din alimlər. İstəmir cəmaat savaddansın ki, bunun bazarı bağlanacaq. Bir var savadsızlara çıxıb danışasın, bir də var sən danışırsan, elmli adamlardır qarşıdır. Gəl ona bir ağıllı söz danışasın. Ona görə deyir, bölürlər cəmaatı, avamlar, avam belə, avam elə. Özündən qeyrilərə avam deyir və istəmir ki, avam savaddansın ki, buna möhtac olsun, buna ehtiyacda olsun. Bu çox səhv yoldur. Alim çalışmalıdır ki, hamı alim olsun. Necə ki, Peyğəmbər hikmət öyrədir və hikmət sahibi Peyğəmbərliyə yaxın bir məqama çatır, Peyğəmbər özünə rəqib bilmir ki, cəmatı deyilib, qoy gəlsin, mənə yaxın məqamda olsun. Din xadimi də cəmatın savadda olmasında maraqlı olmalıdır. Cəmatı özünə rəqib hesab eləməməlidir ki, birdən bilər, biri zarafatça deyir ki, indi da danışmaq olmur, hədisin əvvəlini deyirsən, axırını yerdən deyirlər. Da söz danışmaq da olmur, deyirdi bu kitab tərcümə eləyənlərə nə deyim mən? Cəmat oxuyub savadlanır. Əvvəl, məsələn, danışa bilirdi də bəzi sözləri ki, cəmat bilmir. İndi irad tuturlar, indi şükür Allaha bu var, amma bu nə qədər daha yüksək olsa, insanlar mənbələrə yol tapsa, görər ki, bu dini elm deyilən bir şey elə də bir mistik bir məfhum deyil. Kitablarda da insanlar oxuyur, alim olur. Necə elmin başqa sahələri. Ona görə də bu çox vacib bir məsələdir.